Sevgili millet, uca halk. Oktyabr ayının 9'unda prezident seçkiləri adı altında hakimiyyətin mənimsənilməsi prosesi baş verdi. Azərbaycan Respublikası Konstitusiyasının 6-cı maddəsinə görə hakimiyyətin mənimsənilməsi Azərbaycan xalqına qarşı törədilmiş ən ağır cinayət hadisəsidir. 9 oktyabra qədər biz uğurlu bir seçki kampaniyası keçirdik. Və siz özünüz də gördünüz ki, bu hakimiyyətin vəziyyəti çox kövrəkdir. 10 ildə İlham Əliyevin qurduğu mif bizim 10 dəqiqəlik televiziya debatlarımıza dözmədi. Və hakimiyyət çox miskin bir vəziyyətə düşdü. Mən sizlərin o debatlar zamanı ürək çırpıntılarınızı, qəlbinizdən keçən arzularını duyurdum, ürəyinizin səsini eşidirdim və inanın ki, hər birinizin arzu və istəyin oradan ifadə etməyə çalışırdım. Mən Milli Şuranın namizədi kimi millətimizin iradəsi ilə seçkiyə qatılmışdım və millətimizin varlığını o seçkilərdə ortaya qoymaq istəyirdim. Sosial şəbəkələrdə mən sizlərdən çoxlu məktublar almışam. Burada sizin hiss və həyacanlarınız əks olunubdur. O hisslər mənə çox doğmadı. Azərbaycan gənclərinin, Azərbaycan vətəndaşlarının öz fikirlərini belə içdən bütün hissləri ilə ifadə etməsi mənim ruhuma təsir etdi. İnanın ki, mənim seçki kampaniyasımın uğurlu keçməsinin əsas mənbəyi siz idiniz. Sizin yazılarınız idi, sizin mənim yanımda olmağınız idi. Mən Azərbaycan xalqına, onun gənclərinə, sevgili Azərbaycan vətəndaşlarıma arxalanaraq bu seçki kampaniyasını aparmışdım. Fəqət ayın 9-unda total saxtakarlıqla qarşılaşdıq. Azərbaycan xalqı seçkilərə çıxaraq öz iradəsini ifadə etmiş və bu seçkilərdə daha çox Milli Şuranın namizədinə səs versə də onun iradəsi zorlandı. Dəyərli vətəndaşlar, sayğılı gənclər, dünya dəyişir. Sadəcə olaraq dəyişməyənlər kör olanlardır, dünyanın gedişindən başı çıxmayanlardır. Bugün dünyada diktator rejimləri böyük böhran içərisindədir. Baxın, diktator rejimlərinin dairəsi nə qədər məhdudlaşıbdır. Bəşər Əsədin Suriyadakı vəziyyətin göz önünə alın. Şimali Koreyada, Azərbaycanda hakimiyyəti vərəsəliklə öz atalarından almış diktatorlar tarixin səhnəsində tək qalıblar. Və çox keçməyəcək ki, bunlar da tarixin arxivinə qovuşacaqlar. Fəqət biz gərək millət olaraq öz iradəmizi ortaya qoyaq, demokratiya uğrunda bir mücadilə aparaq. Bunun üçün biz meydanlarda olmalıyıq və mən oktyabr ayının 9-unda baş vermiş seçki rəzalətlərinin bütün təfərrüatları haqqında oktyabr ayının 12-sində məhsul stadionunda sizlərə məlumat vermək istəyirəm. Mən sizlərə hesabat vermək istəyirəm. Axı, mən sizlərin iradəsi ilə o seçkilərə qatılmışdım. İndi hesabat verməyin məqamıdır. Sizi gözləyirəm. Meydanda qələbəyə gələk və qələbədə dərdlərimizi birlikdə müzakirə edək. Nə edəcəyimizi birlikdə müəyyən edək. Bu rəzalətə qarşı, bu səs oğurluğuna qarşı, bu hakimiyyət oğurluğuna qarşı, hakimiyyətin mənimsənilməsinə qarşı birgə yox deyək, birgə bəsdir deyək.